Axşamınız xeyir. May ayının 10-u olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə Respublika ərazisində bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gecə və səhər saatlarında duman olacaq, mülayim qərb küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında yağmurlu hava şəraiti müşahidə ediləcək. Gecə 4-9, gündüz 15-20 dərəcə isti olacaq. Şərqi Zəngəzurda havanın bəzi yerlərdə yağıntı olacağı, yüksək dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Temperatur gecə 1-5, gündüz 5-9 dərəcəni göstərəcək. Qarabağ, həmçinin Daşkəsən Gədəbəydə havanın günün müəyyən saatlarında yağmurlu keçəcəyi bildirilir. Hərarət gecə 1-5, gündüz 5-9 dərəcə isti təşkil edəcək. Gəncə və Qazax, Goranboy, Tərtər, Füzulidə bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı dolu düşəcəyi ehtimalı var. Sinoptiklər gecə 7-11, gündüz 14-19 dərəcə isti olacağını vəd edirlər. Şimal qərb və şimal rayonlarında havanın günün müəyyən saatlarında yağmurlu keçəcəyi bildirilir. Gecə 5-10, gündüz 11-16 dərəcə isti. Dağlarda gecə 2 dərəcə, şaxtadan 3 dərəcəyə dək isti, gündüz 3-6 dərəcə olacaq. Mərkəzi Aranda bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı, ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Termometrlər gecə 8-12, gündüz 14-18 dərəcəni göstərəcək. Cənub bölgəsində yağmurlu hava şəraiti müşahidə ediləcək. Hərarət gecə 9-12, gündüz 14-17 dərəcə. Dağlarda gecə 6-8, gündüz 8-10 dərəcə isti təşkil edəcək. Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağıntısız keçəcəyi gözlənilir. Lakin gündüz saatlarında bəzi yerlərdə qısa müddətli yağış yağacağı ehtimalı var. Havanın temperaturu gecə 11-13, gündüz 15-17 dərəcə olacaq. Gəncə şəhərində ara bir yağış yağacağı gözlənilir. Gecə 10, gündüz 18 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutdunuz və sonda qeymimə görə Gəncə şəhəri Bayraq Meydanının qarşısında yerləşən Brent House mağazasına təşəkkürümü bildirirəm. Havanın necə olmasından asılı olmayaraq, həvanız hər zaman xoş olsun. Sağ olun, salamat qalın.